Salam dəyərli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Bugün yenə canlı yayımlarımız olacaq. Başqa sistemlə canlı yayıma çıxmağa çalışacağıq ki, efirimizi vura bilməsinlər. Efirimizi vura bilməsinlər. Nisbətən gec başlayır canlı yayımlarımız. Harca Bakı vaxtından saat, o gecə saat 12-də 1-ə işləmiş başlayır. Qaçırmayın, qaçırmayın. Deməli, sabah üçün Mübariz Mənsimova görə Türkiyədə müxalif partiya və təşkilatlar miting düzənləməlidirlər. Əgər vaxtını və yerini öyrənə bilsəm, elan edəcəm. Dəyərli həmvətənlərim, dəyərli Azərbaycanlılar, bundan başqa Mübariz Mənsimov həbsdən son Erdoğana müraciət edib və deməli, Anar Əlizadə, Mehribanın yobru, atası da vergilərdə işləyən Anar Əlizadə, o şərəfsiz Petux oğlu, Petux Dubaydan gəlməyən, göt verən, həmən Anar Əlizadə və Rövnək Abdullayevin adını çəkib namussuz köpəyi oğlu Rövnək Abdullayevin adını Tursik Yüyən. Tursik Yüyən, ermənilərin Tursikini, Zoravını Yüyən Rövnəkin adını çəkib. Və əslində mən bunlara inanmıram. İlham Əliyev, Mehriban Əliyevan icazəsi olmadan Anar Əlizadə və Rövnək Abdullayev tualetə belə getməz. Mübariz Mənsimovu kim tutdurubsa, kim şərlətdiribsə, bu işdə iğnənin ucundan tutmuş ta prezidentlər səviyyəsində kimin əli varsa hamısının ölüsünün goruna soxaq. Hamısının ölüsünün ruhuna soxaq. Hamısının ölüsünün qəbrinə soxaq. Hamısının yer üzündə gəzən liftçi geyinən, Məmədan geyinən, bikini geyinən, uzun saçlılarına, arvadına, qızına, namusuna soxaq. Nəysə, dəyərli mədənim, dəyərli Azərbaycan, bu nədir o? Fuad Abbasov zada qatılır, göt verən ya da göt verən, onun götünü dağıdacağım mən. Ay mitingə çıxmayın, ay belə eləməyin. İndi zəsən nə kimin şeyinin başında, nə vızqırda göt verən ya da götümü dağıdaram sənin. Fuad Abbasov, göt verən, vızqır da. Cəmaat qoy etiraz alaya qalxmalıdır, hər bir şey deyiləməlidir. Sən kimin şeyinin başısan, hə? Milləti allada allada göt verən, Rusiyadan bəri cəmaatın başını oynatsa, açarsa, gələn göt verən sən döysəm. Dəyərləmədən, dəyərlə Azərbaycanlılar, hamılıqdan harada olsaq ayağa qalxmalıyıq, harada olsaq etirazımızı bildirməliyik. Allah bunların belasını versin. Allah tala İlham Əliyevə nəvə dağı çəksin. İlham Əliyevə Mehriban Əliyeva nəvə dağı, bala dağı çəksin və onu tutduranlara. Mən də İmam Hüseyn soyundan gələn bir adam kimi, ağır bir seyid olan bir adam kimi daimi nifrətimi, daimi necə deyim, qarğışlarımı yağdırıram. Həm də ki, bəlliyirəm namuslarını. Nəysə, bacardığımı eləyirəm də, bacardığımı eləyirəm. Mübariz Mənsimovun bugün yoxsa sabah ad günüdür. Sabah, səhv eləməm, sabah ad günüdür Mübariz Mənsimovun. Sabah ad günüdür, Mübariz Mənsimov elə belə kişi deyil. Mübariz Mənsimovun aşağı cinsi orqanındakı qıl qədər Əliyevlərin, Əliyevlər hakimiyyətinin dəyəri yoxdur. Qılı qədər, atılan dırnağı qədər hakimiyyətin dəyəri yoxdur. Peysər, köpəy oğlu Peysər, götün oğlu göt. İlham Əliyev bu barədə Orxan qardaşımız çıxış eləyib ki, bir darbə, özləri bir darbə planlayıb, müxalifəti sanki silmək, qırmaq istəyəcəklər müxalifətin fəallarında. İlham Əliyev, bax, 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 bu şeyimi yiyər mənim. İlham Əliyev, arvadınla, qızınla, bax, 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 bu şeyimi yiyər mənim. Sizinkinə də kəllə atar, sizinkini də yiyərim. Pux yer böyüyünün ağzından. Elə bilməsin dünyanın başı koronavirusa qarışıb. İlham Əliyev, sənin topal qayran götünü qayraram. Mehriban Əliyeva, Ruben Vardanyan verən ağzına verərəm sənin. Sənin ağzına verərəm. Birinci o, dördüncü ordu korpusu, nədə o qəhbə saxlayan gədər Rövşən Əkbarov. Qəhbə balası, qəhbə. Erməni ölüsünün coruna siyir iki dəvə Əliyevlər qan yolundan gətirən, göt verən. İndi də o kapitanın götünə düşübdür. Birinci onun götünü dağıdaram. İkinci, dəyərlənmədənəm, Azərbaycan ordusunun hər bir hissəsinə əlaqə saxlayıram. Azərbaycan ordusu Azərbaycan xalqının yanındadır. Ola bilər, bunlar o fikrə düşər. Amma tanklar hədəf alacaq İlham Əliyevin hakimiyyətini. Tanklar hədəf alacaq prezident aparatını. Tanklar hədəf alacaq bu qəhbənin balalarını. Mümkün deyil ki, tanklar Azərbaycan xalqını hədəf alsın. Artıq hamı hər şeyi görür. İlham Əliyev, böyüyümün ağzına verərəm ha. İlham Əliyev deyirəm sağ, qəhbə saxlayan göt verən. Çaşma, elə bilmə dünyanın başı koronavirusa qarışır. Zaten gələn həftənin sonu koronavirus Avropada da belə aşağı tempə inəcək. Aşağı tempə inəcək və demək olar ki, 2-3 həftə ərzində yox olacaq. Amma İlham Əliyev, sən göt verən müxalifəti hədələyirsən, hə? Sizi, nə bilim,
zərərsizləşdirəcəm, qıracağıq, yox eləyəcəyik, sürgün eləyəcəyik. Sənin var yoxuna saflayım. Sənin hardan gəlib sənə? Dinini, imanına nə elət sənin? Sən nə din iman daşıysan, hə? Göt verən oğlu, göt verən. Dəyərli əmvətələrim, dəyərli Azərbaycanlılar, pox yer başında daşadır. Birinci müxalifət bu dəfə öndə olmayacaq. Birinci sosial partlayış olacaq, rayonlar qalxacaq ayağa. Basa basa gedərsiniz, çör çöp kimi əzərsiniz. Uçurlarsınız havalara. Bu qəhbərin balaları. Müxalifətin liderlərini, xüsusilə tanımış fəallarını biz oda atanmarıq. Birinci xalq qalxacaq bu dəfə ayağa. Xalq artıq bezibdir. İlham Əliyev göt verən bir ay maaşını, bir ay da yox, bir illik maaşını güya koronavirusla mübarizə devlət deməli devlət bu səhiyyə fonduna da deyək ki keçiribdir. Deməli əziz həmvətənlərim, deputatlar da, nazirlər, mavinləri bir ay maaşda. Nə bu var yoxuna sapladığınızın, ana başlarına sapladığınızın, bunların maaşa ehtiyacı mı var bəyən? Bunu eləyirlər ki, müəllimlərə, hamınıza qol çəkdirəcəklər, müəllimlər, həkimlər, nə bilim kimlər, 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 kimlər. Qol çəkin ki, biz koronavirusa görə Dünya Səhiyyə Təşkilatına bu pulları bağışlayırıq. Əziz həmvətənlərim, bunların anasını ağlatmaq lazımdır. Bakı özü mən bütün yüzlərlə zəng gəlir ki, Bakıya hamıdan 5 manat 10 manat alıb buraxırlar. Mən 5 deyirdim, qiymətini qaldırdılar, indi 10 manat elədilər. Bunların ölüsünə saplamaq lazımdır. Bunların ana bətinində olan o rüşeymini də çıxardıb zorla bax, onları məhv eləmək lazımdır. Bunlar elə oğraşlardır. Bunlar elə göt verənlərdir. Dəyərli vətənlərim, dəyərli Azərbaycanlılar, canlı yayımız olacaq, möhtəşəm olacaq, fırtına olacaq, zəlzəl olacaq, vəlvəl olacaq. İlham Əliyevin götünə ağaç soxacağım, göt verənin. Dəyərli vətənlərim, paylaşın, daha çox paylaşın. Bakı vaxtından saat 12:00-1:00 işləmiş də, gecə 12:00-1:00 işləmiş, canlı yayınlarımız başlayacaq. Bəlkə də biraz tez başladı. Əziz vətənlərim, paylaşın, Azərbaycan ordusu xalqının yanındadır, Azərbaycan güc strukturları xalqın yanındadır. Bir də çevik polis alayı var, o arvadının, anasının, bağışçısının başını tutanlar. Bir də o polislərin bir balaca hissəsi var ki, onlar biraz göt verənlik eləyə bilər. İndiyə kimi xalqın qabağında heç bir güc və qüvvə tab gətirə bilməyib. Koronavirusda, Allah Taala bu koronavirusdan onu demək istəyir ki, ölüm qaşla gözün arasındadır. Hər an evində olanda da belə səni gəlib tuta bilərdi, öldürə bilərdi. Ona görə qorxmayın, şərəfdən yaşayın. 300 il qarğa kimi pox yiyib yaşamaqdansa, 30 il şahin kimi ət yiyib, necə deyim, gözəl yiyib yaşamaq lazımdır. Əziz həmvətən, gör bizi kimlər idarə edir. İlham Əliyev, arvadı Rubenin mıxını əmən, arvadı Rubenin qabağında 3 gün lüt sarı gəlin oynayan, nə bilim, Lukashenkonun altından çıxanlar, götünü topala uduzan İlham Əliyev, görün xalqı nəcinə qoyubdur. Dəyərli həmvətən, dəyərli Azərbaycanlar, paylaşın, paylaşın, birazdan canlı yayınlarımız zaten başlayacaq. Paylaşın, paylaşın, tez bir zamanda paylaşın. Qorxmayın, hə, qorxaq 100 dəfə. Qorxaq gündə 100 dəfə ölür, kişi bir dəfə ölür. Qorxmayın, bu göt verənlikdən yaşamaqdan bezdik daha. Bu peysərlikdən yaşamaqdan bezdik. İlham Əliyev nə qədər orada prezidentdirsə, biz hər gün peysərlikdən yaşayırıq, petxuluqdan yaşayırıq, göt verənlikdən gözü ilə görən kimi yaşayırıq. Nəysə, sağ olun, salamat qalın.